Sevmək üçün darıxmışam. Nə yalan deyim, çox darıxmışam. Sevilmək üçün, səhər mesajları üçün, axşam mesajları, birinin həyatında özəl olduğumu hiss eləmək üçün darıxmışam. Əvvəlki hisslərim üçün darıxmışam. Sevdiyim insanla kinoya getmək üçün darıxmışam, kofe içmək üçün darıxmışam. Küçələri tək başına gəzməkdən bezmişəm, yorulmuşam. Darıxmaq üçün darıxmışam. Amma çox qorxuram. Bilirəm ki, mənim kimi yüzlərlə, minlərlə insanlar var ki, sevmək üçün çox darıxım. Amma qorxuruq. Təzədən eyni şeyləri yaşamaqdan qorxuruq. Üzülməkdən qorxuruq. Bir özümüzü təzədən toparlaya bilməməkdən qorxuruq. Amma biz sevmək üçün çox darıxmışam.